Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında energetika və mədənçilik sahələrində əməkdaşlıq və Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında müqaviləni təsdiqləyib və saziş qüvvəyə minib. Bununla bağlı rəsmi qəzetə məlumat yayıb. Xatırladaq ki, 2020-ci ilin fevralın 25-də Bakıda Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında energetika və mədənçilik sahələrində əməkdaşlıq haqqında saziş imzalanıb. Sözü gedən razılaşma Azərbaycan və Türkiyənin enerji və mədən sənayesində həyata keçiriləcək olan layihələrin əsaslarını müəyyənləşdirir. Razılaşmaya əsasən iki ölkə birlikdə enerji və mineral kəşfiyyat işləri aparacaq. Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında saziş isə 2017-ci il oktyabrın 31-də Bakı şəhərində imzalanıb.